Bismillahi r-Rahmani r-Rahim. Elhamdülillahi musalliyan ala Muhammedin ve alihi ve men tala ve ba'du. Assalamu aleykum ve rahmetullahi ve berekatuhu değerli Müslüman kardeşlerimiz. Allah subhanahu ve teala'nın inayetiyle sual cevap mevzumuz devam eder. Geçen seferki sizden gelen sualların ilkine cevap vermiştim. Bu sefer de o suala cevap vermek istiyorum. Teessüf ki İlk sualın cevabını YouTube kanalımıza yerleştirebilmemiştik. Lakin cevabını öğrenmek isteyenler Facebook sayfamızdan o sualın cevabını öğrenebilir. Qeyd etmişdik ki, müasir cereyanların, yəni məhcidlərdə yayılmasının səbəbi əslində şübhələrdən ibarətdir, elmdən ibarət deyil. Və yenə qeyd etmişdik ki, əgərlərim 4 məzhəb üsulunu bilən möhtəşəm tələbələr bizim ölkəmizdə çoxalarsa, və təbliğat daha da geniş yayılarsa, əslində digər bidət firqələrin o cəmiyyətlərdə, o toplumlarda çoxalması əsla mümkün olacaq bir şey deyildir. Çünki elm həqiqətən silahdan da güclüdür. Elm silahın etmədiyi əşyaları belə edə bilir. Bugünkü sizdən gələn, məndən soruşulan ən çox suallardan birinə cavab verəcəyim və o sual həqiqətən də əslində çox təfsilatlı bir mövzu istəyir. Əslində saatlarca, bəlkə günlərcə o mövzu üzərində elmi müzakirələr etmək lazımdır, elmi söhbətlər etmək lazımdır. Lakin mən qısa olaraq bu sualın cavabını vermək istəyirəm. Ən çox soruşulan suallardan biri də budur ki, əhl-i sünnə vəl cəmaat kimdir? Yəni, biz necə təyin edə bilərik ki, əhl-i sünnə vəl cəmaat budur və bu usula görə elm ala bilərik və bu usula görə özümüzü əhl-i sünnətə nisbət edə bilərik. Tarix boyunca tarixə baxdığımız zaman, İslam tarixini incələdiyimiz zaman görərik ki, əhl-i sünnə vəl cəmaat fıqh məzhəbləri 4 olmuşdur. Onlar hənəfilər, malikilər, şafilər və həmbəllərdir. Bir insan fıqhda əhl-i sünnə olması üçün bu 4 məzhəbdən birinə özünü nisbət etməsi kifayətdir. Yəni, kim bu 4 məzhəbdən birini təqlid edərsə, kim bu 4 məzhəbin birinin üsuluna tabi olub dinini yaşayarsa, bu insan əhl-i sünnə adlanmış olar. Lakin, əslində bunun da özünün təfsilatı var. Lakin, bunlardan başqa böyük alimlər əhl-i sünnət olmayıbmı? Məsələn, Leys ibn Saadın, tutaq ki, Misirdə bir məzhəbi vardı. O əhl-i sünnətdən sayılmırdımı? Bəli, sayılırdı. O da əhl-i sünnətdən sayılırdı. Lakin, onların dönəmindən sonra, bu məzhəblərin təşəkkül dönəmindən sonra, ümumiyyətlə, İslam aləmi, özünü əhl-i sünnətə nisbət edən müsəlmanlar bu 4 məzhəbdən birinə özünü nisbət etmişdir. Bəs, bu 4 məzhəbdən birinə özünü nisbət etmək insanı əhl-i sünnət edərmi? Xeyr, insan əqidəsində də sağlam olmalıdır ki, mütləq şəkildə 100% o əhl-i sünnət adlansın. İndi ortada gəzən müasir firqələr fıqhda özlərini əhl-i sünnət adlandırırlar. Fıqhi prizmadan baxdığımız zaman, müasir sələfilər əhl-i sünnət deyillər fıqhı prizmadan. Çünki istər özlərini nisbət etdikləri həmbəli məzhəbin nə üsuluna uyurlar, nə də digər 3 məzhəbin üsuluna tabi olurlar. Özlərinin gətirdiyi fərqli üsul fıqh qaydaları var, fərqli uyduqları kitablar var, 4 məzhəb xaricində oxudulan kitablar var, 4 məzhəb xaricində fətvaları var, 4 məzhəbə qarşı olan fətvaları var, 4 məzhəbin fətvalarını saymayan fətvalar var və bu məzhəb fıqhi olaraq əsla və əsla bu cərəyan əhl-i sünnət adlana bilməz. Hətta müasir alimlər belə, yəni, hətta həmbəli alimləri, digər məzhəbləri bir kənara qoyaq, onlarla öz aralarında olan ixtilaflar haqqında bu qalıntıqda kitablar belə təlif edirlər ki, yəni onların çoxu bəzən özünü həmbəli məzhəbindən nisbət edir, onlar həmbəli məzhəbindən belə fıqhda uzaqdırlar. İndi keçək əsas məsələyə, bəs əqidədə əhl-i sünnə və cəmaat kimdir? Bu, yenə deyirəm, bu sözün bəlkə kimlərinsə xoşuna gəlməyə bilər, bəlkə kimlərsə bu sözdən, yəni, bunu qəbul etməyə bilər. Yenə deyirəm, biz fikirləri təqdim edərik. Öz araşdırdığımız müəllimlərimizin üzərində olduğu fikirləri təqdim edəriz, kitablara başvurarıq. Bunu qəbul edən edər, etməyən öz işidir. Əqidədə gəldiyimiz zaman isə əqidədə əhl-i sünnə və cəmaat 3 məktəbdir. Bunlar əşarilər, maturidlər və həmbəllərdir. Və burada bir qeyd etmək istəyirəm ki, bəli, həqiqi həmbəllər əhl-i sünnə və cəmaatdır. Bu, məzhəblər arasında ixtilaflar olubmu? Bəli, ixtilaflar olubdur.
tarix boyunca bu məhzəblərə baxdığımız zaman aralarında əqidənin həqiqi, yəni əqidədə həqiqi məsələlərdə ixtilaflar var. Bir ixtilaflar olub və o ixtilafları həqiqi olubdur. Yəni məsələ bir var ləfsi ixtilaf, bir də var həqiqi ixtilaf. Onların ixtilafı həqiqi olubdur. Hətta bir-birinə bəzi mövzularda bidətçi belə deyiblər. Lakin ümum olaraq bu məzhəblərin görüşünü aldığımız zaman, ümum olaraq bu məzhəblərə bir elmi prizmadan baxdığımız zaman, bu üç məzhəb Əşarilər, Maturidilər və həqiqi Hənbəllər Əhl-i Sünnə vəl Cəmaatdır. Və Əşariləri tarix boyunca Şafilər, Maliklər və Hənbəllərdən bəzi alimlər, Maturidiləri Hənəfilər, Hənbəli əqidəsini də məşhur Hənbəli alimləri təlif etmişdilər. Son dönəmdə də onların o məktəblərinin böyük alimləri vardır. Əhl-i Sünnə vəl Cəmaat da bu üç məktəbdən ibarətdir. Yəni əqidədə. Bəs müasir sələfilər əqidədə bu üç məktəbdən birinə tabi olurlarmı? Əqidənin üsulunda, bəzi üsulunda ixtilaflar var ki, xeyr, yenə müasir sələflər əqidənin üsulunda bu məktəblərin üçü ilə də ixtilaf var. Bəs bu məktəblərin dediyimiz kimi öz arasında ixtilaf varmı? Bəli, bunların da öz arasında ixtilafı var. Hətta bəzən ixtilaf şiddətli də olmuşdur, bəzən bidətə aparacaq məsələlər də olmuşdur. Lakin umum prizmadan dediyimiz kimi baxdığımız zaman bu üç məktəbin ixtilafı onların bir-birini əhl-i sünnətdən çıxartmasına, necə deyərlər, kifayət etməmişdir. Onlar üçü də əhl-i sünnət adı altında qalmışlardır. Lakin müasir sələflərin gətirdiyi üsul, əqidə üsulu, onların bu üç məktəbi, məsələ, onlar bu əsrdə həqiqi Hənbəllərə də artıq sataşmağa başlayıblar. Necə ki, sataşırlar, bəzi alimlərin sözünü, necə deyərlər, seçərək fərqli insanlara çatdırırlar. Lakin onlar həqiqi Hənbəllərə belə tabi olmamışlardır. Öz alimləri olmuş mudur? Öz alimləri tarix boyunca onların görüşünü dəstəkləyən alimlər olmuşdur mu? Olmuşdur. Qısaca olaraq sualın cavabı budur. Bu bizim üzərimizdə olduğumuz görüşdür. Əhl-i sünnə vəl cəmaat budur. Əhl-i sünnə vəl cəmaat mədrəsələri bu mədrəsədən ibarətdir. Fıqhda 4 məktəb, əqidədə 3 məktəb. Kim əhl-i sünnə vəl cəmaat öyrənmək istəyirsə, bu yolla gedə bilər. Kim fərqli düşüncələri öyrənmək istəyirsə, fərqli görüşlərə getmək istəyirsə, bu onun öz yoludur. Buyursun, yəni biz kiminsə yəni məcbur yaxasından tutub sən bura gəlməlisən deyə bilmərik. Biz sadəcə əhl-i sünnə vəl cəmaat nədir onu çatdırarıq. Lakin bir şey xatırlatmaq istəyirəm ki, fərqli çadırlar altında, fərqli türklər demişkən şəmsiyələr altında əhl-i sünnə vəl cəmaatı insanlara yanlış olaraq təqdim etməyin. Həm burada günah altına girərsiniz, həm də böyük İslam alimlərin yolunu insanlara səhv çatdırdığınız üçün qiyamət günü daha böyük günahla həşr olunarsınız. Vəlhamdülillahi Rabbil aləmin.